Salam dostlar, LLBS kanalında sizi yenidən salamlayırıq. Həmişə olduğu kimi siz bilirsiniz ki, biz sizə daima qısa və yaxud da uzun videolarla ingilis dilini ən effektiv şəkildə öyrənmə metodlarını və yollarını göstərməyə çalışmışıq. Bugünkü qısaca videomuzda mən sizə ingilis dilinin öyrənilməsində dinləmənin əslində nə qədər vacib və əhəmiyyətli olduğunu göstərmək olacaq. Bu videoda mənim əsas məqsədim ondan ibarətdir ki, biz bilirik ki, yəni ingilis dilinin öyrənilməsində çox insanlar kurslara müraciət edirlər. Və bəzi hallarda isə kursa getmək istəməyən, ancaq kursa getmədən də ingilis dilini öyrənə bilərəmmi deyə sual verən çox insanlar olur. Çox hallarda biz görürük ki, sanki bunun mümkünsüz olduğunu insanlara çatdırmaq istəyirlər. Yəni, müəllim yanına getmədən, kursa getmədən ingilis dilini öyrənmək mümkündür. Təbii ki, kursa gedərək siz bu prosesi sürətləndirə bilərsiniz. Amma mənim bugünkü sizə təqdim edəcəyim qısaca yolda, metodologiyada siz kursa getmədən belə sərbəst şəkildə özünüz üzərinizdə işləməklə ingilis dilinizi necə artıra bilərsiniz deyə aid olacaq. Başlayaq bizim sizə təklif etdiyimiz metoda. Bu metod ingiliscə listening first, yəni ki, birinci dinləmə metodu adlanır. Biz bilirik ki, hər hansı bir dili öyrənəndə orada 4 seksiya mövcuddur. Yəni oxuma, dinləmə, yazma və danışma. Çox insanların isə istəyi daha çox yazmaq, oxumaq deyil də, dinləyib və danışmaq. Məsələn, bir qrup insanlar deyir ki, mənim üçün oxumaq qədər əhəmiyyətlidir və yaxud da beynəlxalq imtahanlara hazırlaşmıram. Mən sadəcə istəyirəm ki, ingiliscə baxdığım videoları başa düşün və sərbəst şəkildə ingiliscə danışa bilim. Yalnız bunu etmək istəyirsinizsə, mənim sizə məsləhət görəcəyim hər gün az da olsa dinləmə bacarığınızı artırmaq olacaq. Bunun üçün nə edə bilərsiniz? Siz mənə soruşa bilərsiniz, tamam, yəni listening guide, yəni dinləmə aid çoxlu materiallar var internetdə. Biz hardan başlayaq, nə edək, nə şəkildə bu inkişafımızı aparaq? Mən sizə çox sadə bir yol göstərəcəm. Bax, belə bir storybooklar deyilən, yəni hekayə kitabcıqları var. Bunu siz, belə deyək, bütün mağazalarda, kitab mağazalarında tapa bilərsiniz və bu kitablar çox da bahalı deyirlər, haradasa 1 manat, 1 manat 50 köpüyü civarında dəyişir. Amma bu kitablar disklərlə olur. Yəni, bu kitab disklə gəlir. Və hər kitab ingilis dilini biz bilirik ki, 6 səviyyəsi olduğuna görə müəyyən bir səviyyədə gəlir. Məsələn, mənim əlimdə tutduğum bu kitab A2 səviyyəsidir, yəni elementary səviyyəsidir. Mənim sizə məsləhət görəcəyim nə olacaq? Demək, bu kitabdan birini əldə edirsiniz. Məsələn, fərz edək ki, sizin səviyyəniz elementary level-dir. İkinci səviyyədir və siz qısa müddət dediyim minimum 6 ay ərzində siz intermediate level-ə çatmağa çalışırsınız. Bu kitabdan birini alırsınız, elementary-dən. Hər gün çox vaxt sərf etməməklə. Məsələn, bu kitabı açanda mən niyə görürəm ki, burada 12 chapter var, yəni 12 hissələr var və hər bir hissə dolayısıyla bir səhifə və yaxud da bir səhifə yarımdır. Mən sizə təklif edəcəyim metod bu olacaq ki, məsələn, birinci chapter-ı, birinci hissəni açdınız. Birinci sizin görəcəyiniz iş bu hissəni sadəcə oxumaq olacaq. Sadəcə oxuyun birinci hissəni və əmin olun ki, bu birinci hissəni siz tamamilə başa düşürsünüz. Hər hansı bir söz varsa sizin bilmədiyiniz, onu lüğətdə araşdırıb, belə deyək, tərcüməsini tapıb, sonradan yenidən oxuyub, yəni mənanı çıxarda bilərsiniz. Yəni, əmin olduqdan ki, siz bu birinci hissəni bitirdiniz, ondan sonra bu kitabı bağlayın, qoyun kənara. Sizin eləyəcəyiniz həmin hissəyə aid olun və bu diskdə olan listening olur, dilləmə olur. Həmin listeningə ən azından gündə, həmin hissədən söhbət gedir, həmin hissəyə gündə ən azından 8-10 dəfə qulaq asın. Yəni, kitabı oxumadan, mətnə tekstə baxmadan sadəcə olaraq bir həftə ərzində mən deyərdim ki, hər gün həmin hissə, bax, o balaca bir hissə, bir səhifə, bir səhifəli yarım hissəyə siz hər gün 8-10 dəfə qulaq asın. Bir həftə bitəndən sonra avtomatik olaraq ikinci hissəyə keçin, bu dəfə ikinci hissəni oxuyun, əmin olun ki, hər şeyi başa düşdünüz, yenidən kitabı qatlayıb qoyun kənara və diskdə həmin o ikinci hissəyə olan hissəni 8-10 dəfə növbəti həftə edin. Və dolayısıyla əslində siz bu prosesi sürətləndirə də bilərsiniz. Məsələn, bəzi tələbələr deyir ki, əslində bir hissə mənim üçün azdır, mən bir həftəyə 3 hissə eləyə bilərəm, 3 hissə bitirə bilərəm. Lap gözəl, yəni o zaman 3 hissə bitirə biləcəksinizsə,
O zaman 3 hissəni oxuyun, kənara qoyun, sonradan 3 hissəyə aid olan o listeningləri, dinləmələri intensiv şəkildə qulaq asın. Ən azı, amma əmin olun ki, hər bir hissə 8-10 dəfə gün ərzində dinlənilməlidir. Bu şəkildə əgər siz əlavə heç bir hazırlığa getmədən belə olsa, storybooklarla yalnız bu fokus olsanız, mən sizə əmin edirəm ki, 6 aydan sonra sizin həm dinləmənizdə, həm də danışığınızda nəzərə çarpacaq dərəcədə böyük bir inkişaf olacaq. Mən sizə yalnız bu metodu, belə deyək, məsləhət görməm, çünki bu metoda vaxtında mən özüm də belə deyək, çox vaxt sərf etmişəm və gələcək videolarda əslində mən sizə level-ınız, yəni ingiliscə səviyyəniz artdıqca eyni üsulla ingiliscə kinoları necə dinləyib, başa düşmək və həmçinin də o səviyyədə danışmaq necə olur, onları izah edəcəm. Və son olaraq bildirmək istəyirəm ki, biz bu cür videoları tez-tez çəkəcəyik, müxtəlif mövzularda olacaq. Təbii ki, əsas mövzu ingilis dilinin öyrənilməsinə aiddir. Və sizin hər hansısa bir sualınız olarsa, bizə paylaşımın altında comment şəklində və yaxud da inboxa həm Instagram, həm YouTube, həm də Facebook səhifəsində yaza bilərsiniz və bundan da ayrıca həftədə bir dəfə bir canlı yayımlar açacaq və canlı yayımlarda sizdən gələn istənilən suallara cavab verməyə hazırıq. Uğur olsun.